Bugün Beyləqan rayonundayıq. Presas xəbər portalı bizim şəhidlər layihəsi ilə öz işini davam elətdirir. Beyləqan rayonu 44 günlük vətən müharibəsində 139 şəhid verdi. Bu şəhidlərimizdən biri olan Nicat Məmmədovun bugün mövludu günüdür. 1993-cü ildə Beyləqan rayonunda 3 bacının bir qardaşı dünyaya göz açdı. Nicat Məmmədov vətənpərvər, cəsurluğu ilə hələ körpəliyindən seçilirdi. Zəhmətkeş bir ailənin övladı olan Nicat 44 günlük vətən müharibəsində torpaqlarımızın işğalına biganə qalmadı və könüllü olaraq vətənin ordu sıralarına yazıldı. Qubadlı Cəbrayıl istiqamətində qızğın döyüşlər zamanı qəhrəmancasına şəhid oldu. Bugün 18 may Nicatın doğum günüdür, mövludu günüdür. Üç bacının, təkrar edirəm, yeganə ümidi, dayağı olan Nicat şəhadətə qovuşdu. Yalnız onun gedişi ilə öz dediyi kimi, bacısına söylədiyi kimi hər zaman gəlişim dünyaya dərddir deyən Nicat gedişi ilə həqiqətən də bir dastan yazdı. Şəhidlər ölməz, vətən bölünməz. Bəli, bugün Nicatımız da yaşayır. Nicatımız şəhidlik zirvəsindədir. Bacılarının baş tacı, fəxri. Şəhadətin mübarək olsun, mövludun mübarək olsun şəhidim. Allah bacılarına səbir versin.